Salam, Azərbaycan dilində xəbərlər proqramı Muhammedin 18.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kibarovadır. Georgi Qaxariya hökumətin əsas məqsədi olaraq virusun sürətlə aşkarlanması, müalicə olması və insan normal iqtisadi həyata qaytarılması ilkin məqsədlər olaraq elan etdi. Qaxariya görə pandemiya nəticəsində bir çox insan gəlirsiz qaldı. Hökumət onlara mümkün qədər kömək edə və iqtisadiyyatı köhnə səviyyəsinə qaytarmalıdır. Baş nazir Gürcüstan iqtisadiyyatının böhranından tez çıxmaq planında Cambridge və London universitetlərinin aparıcı mütəxəssisləri ilə işləyir. Video konferans çərçivəsində atılan addımlar və gələcəkdə həyata keçiriləcək təşəbbüslər müzakirə edildi. Hökumətin əsas prioritetlərindən biri olaraq böhrandan sonraki dövrdə hər bir vətəndaş üçün iqtisadi böyümənin mümkün olması vurğulandı. Konsultasiya qrupu tərəfdaş donor təşkilatlarının dəstəyi ilə Gürcüstan hökuməti tərəfindən inkişaf etməkdə olan ölkələrlə işləmə sayəsində çox illik təcrübəyə malik olaraq seçildi. Gürcüstanın birinci kanalının daha bir layihəsi Azərbaycan və Ermən dilli məktəb şagirdləri üçün onlayn olimpiyada başladı. Olimpiyada qeyri gürcü dilli məktəbin 7-ci sinif şagirdləri üçün nəzərdə tutulub. Cəmi 3 qalib müəyyənləşəcək və onlarla bərabər müəllimlər də mükafatlandırılacaqlar. Layihənin məqsədi etnik azlıqlar nümayəndələrinin məskunlaşdığı bölgədə gürcü dilini popülərizə etməkdir. Daha bir ciddi karantin zonası açıldı. Bugündən etibarən Tetris Aro'ya giriş və çıxış sərbəst şəkildə mümkün olacaq. Baş nazir qərarı hökumət iclasının başlanmasına dək elan edib. Qaxariya həmçinin ölkədəki mövcud iqtisadi vəziyyətə də diqqət yönəldib və qeyd edib ki, pandemiya fonunda yaranan vəziyyətdən irəli gələrək vətəndaşlara maksimal şəkildə yardım edilməlidir. Gürcüstanda koronavirusa daha bir yoluxma halı qeyd alındı. Pasient Saburtalo klasterindəndir. Ötən 24 saat ərzində daha 4 nəfər koronavirusu məğlub edə bildi. Bu vaxt üçün Gürcüstanda koronavirusa 801 yoluxma halı təsdiqlənib. Sağalanların sayı isə 644-ü təşkil edir. Bugün Gürcüstanın birinci kanalının canlı efirindən konstitusiya dəyişikliklərinin birinci ümumxalq müzakirəsi başlayır. Kanal layihənin müzakirəsinə bugün saat 19.00-dan etibarən efir vaxt ayırır. Canlı efirdə tamaşaçıların suallarını konstitusiyanın ümumxalq müzakirəsinin təşkilatçı komissiyasının üzvləri cavablandıracaqlar. İstənilən vətəndaş müzakirə Gürcüstanın birinci kanalı və parlamentin onlayn platformaları vasitəsilə qoşula bilər. Tamaşaçılar onlar üçün maraqlı sualları birinci kanalın rəsmi Facebook səhifəsinə və qanxilva2020parlament.c elektron ünvanına göndərə bilmə imkanına sahib olacaqlar. Bloomberg ticarət platformasında dolların qiyməti 3 laridən aşağı düşüb. Valyuta bazarında dollar 2,97, 2,99 lari civarında dəyişir. Valyuta bazarında martın 16-sından bəri ilk dəfə belə məzənnə müşahidə olunur. Larinin ucuzlaşmasının rekord göstəricisi isə martın 27-sində qeydə alınmışdı. Həmin vaxt dolların dəyəri 3,5 larini təşkil etmişdi. Seçkilərə hazırlıqla yanaşı müxalifətin mövqeləri hələ də razılaşdırılmış deyil. Majoritarların namizədlər barədə fikirləri hələ də fərqlidir. Leyboristlar partiyasının ofisində bir masa ətrafında oturan Birləşmiş Müxalifət üzvləri ümumi namizədlər barədə razılığa gəlmək üçün bir-birlərini ayrı briefing keçirməyə çağırırdılar. Müxalifətçilər majoritarların ümumi siyasını hazırlamaq üçün bir güzəşə ehtiyac olduğunu söyləyirlər. Zaza Qabunya City Parkın cərimələrinin ləğvi məsələsi ilə bağlı qanun layihə təqdim edib parlamentə. Təşəbbüsü qaldırılmış sənəd 2018-ci il aprelin 10-una dək İnzibati Xətalar Məcəlləsinin 1252-ci maddəsi və 125-ci maddəsinin 8-ci hissəsi ilə nəzərdə tutulmuş inzibati xətanı törətmiş şəxslərin inzibati xətadan azad olması nəzərdə tutur. Qanun layihənin yaz sessiyası çərçivəsində 3 dinləmə ilə təsdiqlənməsi planlaşdırılır. Tbilisidə City Park tərəfindən yazılmış cərimələr cəmdə 850 min larin təşkil edir və bu qanun layihə ilə ləğv olunmalıdır. Xatırladaq ki, City Park və Tbilisi hökuməti arasında razılaşma 2018-ci ilin aprelin 10-da ləğv olunub.
Amerika'da kütləvi ixtişaşlar ve karşı durmalar devam edir. Aksiya iştirakçıları ve polis arasında Brooklyn'de toqquşma baş verib. 90 nəfər saxlanılıb. Hüquq mühafizəçilərinin etirazçılara karşı göz yaşardıcı qazdan istifadə etdiyi Yeni Orleanda da vəziyyət gərgindir. CNN-in məlumatına görə ABŞ'da polis tərəfindən rezin güllələrdən istifadə nəticəsində bir çox vətəndaş gözünü itirib. Bu səbəbdən vətəndaşların bir hissəsi bu tip silahın istifadəsinin qadağan olmasını tələb edir. Minnesota prokurorluğu George Floyd'un öldürülməsi zaman orada olan 3 sabiq polislə bağlı da ittiham irəli sürüb. Derek Chauvin barəsində həmçinin ittihamı ağırlaşdırılıb. İstintaqdan verilən məlumata görə o George Floyd'un ölümündə şəxsən məsuliyyət daşıyır. O ikinci dərəcəli cinayətdə ittiham olunur. Prokurorun verdiyi məlumata görə George Floyd'un işi ilə bağlı sabit polislər barəsində ittihamın irəli sürülməsinə dair qərar faktlara əsaslanır və etiraz aksiyaları ilə heç bir əlaqəsi yoxdur. Donald Trump'ın sözlərinə görə etiraz aksiyalarını dağıtmaq üçün hərbiçilərdən istifadə etmək zəruri olmayacaq, lakin hər kəs intizamı qorumalı olacaq. Gürcüstanda hazırlanan maskaların ixraca çıxarılması proseduru davam edir. Müəssisənin İqtisadiyyat və Davamlı İnkişaf Naziri Natiya Turnava ziyarət edib. Ölkəmizdə ayda təxminən 3 milyon maska istehsal olunur. Nazirin verdiyi məlumata görə məhsulun təxminən yarısı ixrac olunacaq. Müəssisədə bu mərhələdə 30-dan artıq insan işlə təmin olunub. Bu sizi 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-a kimi sağollaşacağım. Sağ olun, salamat qalın.